turun qeyd edək ki, bir oyunu başa çatıb. Bir daha bunu təkrar edək. Kəpəz 3-2 hesabı ilə Rəvana qalib gəldi. Hansı ki, o Rəvan ötən turda qeyd etdiyimiz kimi Azalı məğlubiyyətə uğratmışdı. Artıq komandalar da meydana daxil olurlar. Ənəvi olaraq Ağ-Yaşıl geyimdə Xəzər Lənkəran komandası və Ağ-Mavi geyimdə də Azal futbolçuları meydanda öz yerlərini aldılar. Bir-birlərinə uğurlar arzulayır. İki komanda, həmçində hakimlər də bu məsələdə onlarla həmrəydilər. Elnuru da bir daha salamlayıram. Bu dəfə yanımda yağışsız və fövqəladə vəziyyətdə olmamaq şərti ilə Elnur, səni bir daha buradan salamlayıram. Və artıq mənə gəlir ki, komandaların heyətləri barədə məlumat vermək olar. İlk olaraq elə Azaldan başlayaq. Azalın qapısına Stanislav Namaşko qoruyur ki, Rail Məlikov, 3 Tural Hümbətov, 24 Emin Cəfərquliyev, 5 Kamil Hüseynov, 14 İlqar Ələkbərov, 23 Hacı Əhmədov, 88 Mirza Hüseynpur, 11 Ruslan Nəsirli, 77 Adan Koronalı, 27 Aleksandr Quruli. Komanda baş məşqçisi Tərlan Əhmədovdur. Və qonaq komanda Xəzər Lənkəran qapını Tərlan Qasımzadə qoruyur. 25 nömrəli futbolçu 4 Ruslan Cəfərov, 6 Asif Mirili, 7 Orxan Səfəroğlu, 8 Vüqar Bəybalayev, 10 Tural Qürbətov, 15 Nodar Məmmədov, 17 Vaqif Güləliyev, 18 Tural Cəlilov, 32 Zaman Mirzəzadə və 99 nömrəli futbolçu Mahsun Qəmbərli. Əhmədov bugün ehtiyat oyunçular skamyasındadır və görək Azalda hücumca kim çıxış edəcək. Çox güman ki, Aleksandr Quruli hücumda oynayacaq. Ruslan Nəsilini biz sol cinah yarım müdafiəçisi mövqeyində görürük. Çıxış edib ölkə xaricində legioner həyatı yaşayıb, amma hələ də meydanda elə mübarizə aparır ki, sanki təhlükəli vəziyyət yaranır, qapıya zərbə vurulur və buradan Namaşko oyuna müdaxilə etməli oldu. Elnur, sənin sözünü kəsməyə məcbur oldum. Çox Kamil Hüseynovun səhvindən sonra baş verdi bu. Zaman Mirzəzadə necə keçdi Kamil Hüseynova? Bəli, onun səhvi az qala Azala baha başa gələcəkdir. İlk təhlükəli vəziyyət meydan sahiblərinin qapısı qarşısında yaranır və bu onu göstərir ki, Xəzər Lənkəran bu oyuna məhz xal arxasınca gəlib. Fikrinə düşür, amma bu fikir özünü doğrultmadı. Kamil Hüseynov bu dəfə sərfə yol verməmişdi. Orxan Səfəroğlu Xəzər Lənkəran hücumunda daha bir təhlükəli vəziyyət Azalın qapısı qarşısında Orxan Səfəroğlu. Hələ ki, oyun daha çox Azala aid olan hissədə gedir. Məğlubiyyətlər də məhz Dalğa arenada olmuşdu. Topların fərqi isə 17-9'dur. Nodar Məmmədovun ötürməsi təhlükəli ola bilər. Qapı önünə ötürmə gəldi, oyundan kənar vəziyyət. Olan anda artıq bu epizodda. Bəli, ötürmə anında artıq Tural oyundan kənar vəziyyətdəydi. Burada səhvə yol verir. Azal futbolçuda uzaq məsafədən zərbə yenə orada. Namaşko öz ustalığını sərgiləyir. Önə çıxmışdı, baxmayaraq ki, risk edirdi, mövqeyini tərk etmişdi, amma hücumu davam etdirdi, ötürmə də verdi, amma Səfəroğlu'nun zərbəsi qapıdan yan keçdi. Yəni şəhərin mərkəzini təmsil edən bir komanda deyil, amma hələ də Azal keçlərlə bağlı ciddi problemi var. İndi isə oyundan kənar vəziyyət yox idi. Tural vaxtında müdaxilə, qapıya zərbə və Namaşko. Hücum davam edir, uzaq məsafədən zərbə və top qapının üstündən keçir. Xəzər Lənkəran da oradan da ilk dəqiqələrdə çox aqressiv bir oyun nümayiş etdirir və ardıcıl hücumlar davam edir. Oğlu artıq ikinci dəfədir ki, bu şansdan yararlana bilmir. Burada qapçı ilə üz-üzə qaldı, cinaha bir qədər getdi və Tural Hümbətov öz səhvini düzəltdi. Əslində o vaxtında reaksiya verdi. Qalmışdı, öz səhvini düzəltdi və qayıdaraq daha sonra topu rəqib futbolçunun ayaqları altından çıxara bildi. Çox təhlükəli gəlir hələ ki. Xəzər Lənkəran, Azal isə sanki puskuda dayanıb. Hakim işarəsini verir. Birbaşa qapıya zərbə idi bu sanki və Tərlan Qasımzadə ilk dəfədir ki, bu qədər oyuna müdaxilə etmək məcburiyyətində qaldı. Bu isə bir qədər əvvəlki epizodun təkrarıdır. Birbaşa qapıya zərbə indirdi Koronado. Tərlan Qasımzadə də risk etmədi, yumruqları ilə topu uzaqlaşdırdı. İndi bir qədər geriyə çəkildi. Hacı Əhmədov. Belə uzun ötürmə sağ canaha Ruslan Nəsil istiqamətinə, ancaq Vaqif Güləliyev yaxşı oynayır, hücumsa davam edəcək. Qapıya zərbə, top qapının üstündən keçir. Bu dəfə işarə olmadı. Sol canatda indi Xəzər Lənkəranın hücumu davam edəcək.
Səfəroğlu qapı qarşısına ötürür topu və boş Yaxşı buraxdılar ötürmə yenidən. və orada zərbə də alındı. Yenə də Mirzəzadə. Kamil Hüseynov boş buraxmışdı öz oyuncusunu. Zaman Mirzəzadə qapıya zərbə vurma imkan tapır. Artıq bu oyunda ikinci dəfədir ki, Kamil Hüseynov belə mövqe səhvinə yol verir. Yəni baxaq, budur. Yaxşı hücum idi əslində. Sadəcə zərbə qapı istiqamətinə getsə də çərçivəyə düşmür. Köməyə gəlir Karanado və görək Nəsrli hansı qərarı qəbul edəcək. Quruli ilə oynadı. Yenidən Nəsrli qapıya zərbə və Tərlan Qasımzadə. Qayıdan topu da Mirzağa Hüseynpur qapının üstündən vurur. Bəlkə də bu ikinci hissənin əvvəli üçün bir siqnal idi. Yaxşı hücum quruldu. 2 toxunuşlu ötürmə. Daha doğrusu bir toxunuşlu ötürmə. Refleksidir bu. Etiraz etmək və indi standart vəziyyəti azal futbolçuları yerinə yetirdilər. Nodar Məmmədov. Etiraz etdiyi epizoda burada Nodar Məmmədovun əlinə top Yox, sadəcə başından belə deyək, top süzülərək əlinə dəydi və burada bu cür epizodlar penalti verməzlər. Verilməli ki, doğrultmur. Ruslan Nəsrli indi Kamil Hüseynov oynayır. Sağcaqdan Zalın hücumu qapı qarşısına ötürmə ancaq Tərlan Qasımzadə yerindədir. İkinci həmlədə topu ələ keçirdi. Təkrarını izləyirik. Kamil Hüseynovun ötürməsi və Tərlan Qasımzadə. Nubzarın oyuna daxil olması ələ keçnəyi dəyişməyib. Nubzarın ötürməsi. Bax, cinahı dəyişdi, bəlkə oyunu da dəyişdi bu ötürməklə. Nəsirli qarşısında bir futbolçu var. Hələ ki top Nəsirlidə, Quruli. Quruli birbaşa qapıya yox ötürməkdir bu və alad ötürməkdir. Qapıdan keçir. Sanaçor, Nugzar Kvirtiyanın qolu. Çox gözəlməz bir Quruli ötürmə verdi və Nugzarın həyat yoldaşı, səhv etməmsə, hamilədir, yəni bir növ. Ona bu qolu həsr edir o. Dəyişmişdi Elnur. Həmin o ötürmədə dedim ki, bəlkə də Hazal o ötürmə ilə də oyunu dəyişdi. Belə görünür ki, oyunu da dəyişdilər. Quruli, bax, bu ötürmələrə görə meydanda olmalıdır. Hücum xəttində yer almamalıdır. Daha çox arxadan oynamalıdır. Bu işarə də əslində, bu epizod da həmin sözümüzün təsdiqidir. Nugzar Karanadonu burada qeyd etməliyik. Həqiqətən də o da çox çətin idi bu topu geri qaytarmaq, yəni ötürmə verə bildi. Qaytarmaqla 3 Lənkəranlı futbolçunu birdən kəsir qapçı ilə birlikdə və Nugzar boş qalır. Boş qapını da dəqiq nişan alır. Bir neçə dəqiqə əvvəl ötürmədə gördüyü, baxmayaraq ki, qolu sağ ayağı ilə vurdu. İndi Nugzar topun arxasında onun qapıya zərbəsi. Yaxın 9-luğu düşündü, amma top qapının üstündən keçir. Xəzər Lənkəran qapısı önündə. Baxaq, Xəzər Lənkəran heyəti hansı futbolçularla gücləndirə bilər ikinci hissədə? Çəkildi Lənkəran futbolçusu cərimə meydançasına. Ötürmə gəldi arxaya. Hücumsa davam edir. Bayram Budov qapıya zərbə vuracaq mı? Amma topu qapıdan keçirə bilmir. Təqdim edirlər. Burada ötürmə oyundan kənar vəziyyət yox idi. Son anda Tural Hümbətov. Gec qəbul etdi sanki Bayram Budov. Bir qədər qəbul edərkən səhv. Əllə oyuna işarə versə də burada hakim davam işarəsini göstərdi. Mirili uzaqdan qapıya zərbə vurmağa qərarı alır və top təhlükəli. Güclü alınmadı, amma arada təhlükəli zərbə. Ozanatda Quruli var. Nəsrli hələ ki topa nəzarət edir. Özü sürətlə cərimə meydançasına daxil olur. Amma Qasımzadə yaxşı oynadı. Burada isə Nəsirli Cəfərov sona qədər onu topsuz qoymağa çalışdı və Qasımzadə də vaxtında qapısını tərk etdi. Əhmədov topu Ruslan Nəsirliyə ötürə bildi. Vaqif Güləliyev qaydanı pozmadan topu ondan alır. Bəybalayev yenidən Vaqiflə oynayır. Vaqifin uzaq məsafədən zərbəsi isə Namaşqa etibarlı oynayır. Bəli, dayandığı nöqtəyə getdi və çətinlik çəkmir. Stanislav Namaşko bu topu götürməyə. Cəfərov. Cəfər Quliyevdən uzun ötürmə irəliyə. Karanado topun arxasınca qaçır. Karanado qapçı da irəli çıxdı və top dirəkdən qayıdı. Çox təhlükəli bir epizod izlədik. Bu isə dirəyə dəyən və qayıdan top. Qapı tiri idi daha doğrusu. Üstdən dəymişdi. Üst dirək. Baxırıq. Yaxşı gördü əslində Ozonanı. Kimə işarə verib? Baxaq. Hakim işarəsini verdi. Nəsirlinin qapıya zərbəsi və orada təhlükəli almışdı. Top necə qapıdan keçmədi, maraqlıdır. Dirəyin yanından top meydanı tərk edir. Zadə meydana çıxacaq bir qədər sonra. Qasımov topa müdaxilə etməyə çalışdı. Namaşko qapısını tərk edir. Belə də olur. Topu götürdü və deyərdim ki, artıq məsələ görüş başa çatır. Bəli, görüş yekunlaşır. Azal Xəzər Lənkəran çox çətinliklə məğlub etdi. Bunu demək lazımdır. Nugzar Kvirtiya fərqləndi və
meydana sonradan daxil olmuş. İki fərqli hissə izlədik desək yanılmarıq. O ilk hissədə Xəzər Lənkəranın üstünlüyü var idi. Həm epizodlarda, həm topa nəzarətdə də bəlkə də çox faiz məhz Xəzər Lənkərandaydı. Amma ikinci hissədə Azal özünə gəldi. Xəzər Lənkəranla ikinci hissə tam fərqli oldu. Tərlan Əhmədovun müdaxiləsi var idi. İkinci hissə başlar-başlamaz oyuna daxil olan Nuqzar Kvirtiya oyunda həll edici rol oynadı və onun vurduğu qol komandaya qələbə qazandırdı. Aktivinə növbəti 3 xalını yazır.